Salam hörmətli izləyicilər. Bu gün sizlərə Xırdalan şəhəri Af Park məscidin arxasında həyətsiz həyət evini çəkib sizlərə təqdim edirəm. Evimizin ilk otaqdan başlayırıq. Qonaq otağını sizlərə təqdim edirəm. Gördüyünüz kimi kifayət qədər işıqlı və genişdir. Hətta qardirobumuz, stulumuz, stolumuz var. Keçid alırıq. Mətbəx hissəsini sizlərə təqdim edim. Mətbəximizdə kondisionerimiz belə mövcuddur. Geniş mətbəximiz var. Mətbəximizdə gördüyünüz kimi paltar yuyan maşınımız, soyuducumuz. Bir sözlə əşyalıdır evimiz. Keçid alırıq. Sanitar qovşağını da sizlərə təqdim edim. Çox səliqəli, yaşanılır bir evdir. Yataq otağını da sizlərə təqdim edim. Yataq otağında da gördüyünüz kimi taxt dəstimiz, yenə kiçik bir termomuz mövcuddur. Evlə maraqlanmaq istəyən olsa, nömrəmiz səhifəmizdə var. Evimiz ailəyə kirayə verilir. Sağ olun, salamat qalın.